Salam əziz 5-cilər. Bugün sizə 5-ci sinif Azərbaycan tarixindən 27-ci mövzunu, yəni dövlətimizin xilaskarını izah etməyə çalışacağam. Çalışın dərsi sona qədər dinləyin, çünki bu dərsin içində Heydər Əliyevlə bağlı maraqlı qısa videolar var, maraqlı izahlar var, tapşırıqlar var. Sona qədər izləyin ki, məktəbdə də bu mövzu ilə bağlı aktiv olasınız. Eyni zamanda kanalı bəyənməyi, abunə olmağı, rəy bildirməyi də unutmayın ki, sizin fikirləriniz mənim üçün çox önəmlidir. Keçək mövzunun izahına. Təsəvvür eləyin ki, böyük bir gəmi okeanın ortasında dəhşətli fırtınaya düşüb. Dalğalar gəmini aşırır, qayalara çırpmaq istəyir. Gəminin içindəki insanlar qorxu içindədirlər və çıxış yolu axtarırlar. Belə bir vəziyyətdə gəmini və insanları xilas etmək üçün kimə ehtiyac var? Bəli, təbii ki, bacarıqlı, mahir, səriştəli bir kapitana. 1990-cı ilin əvvəllərində bizim dövlətimiz də məhz həmin fırtınalı okeandakı gəmi kimi idi. Ölkəmiz parçalanmaq, müstəqilliyini itirmək təhlükəsi ilə üz-üzə qalmışdı. Xalqımız bu çətin anda öz mahir kapitanını Heydər Əliyevi köməyə çağırdı. Gəlin görək o dövlətimizi bu fırtınadan necə xilas etdi? Bugün biz bu sözlərin hər birini öz fəaliyyətində birləşdirən, Azərbaycanı yox olmaqdan xilas edib parlaq gələcəyə aparan böyük şəxsiyyət Heydər Əliyev haqqında danışacağıq. Heydər Əliyev haqqında yəqin ki, həm ibtidai siniflərdə, həm televiziya verilişlərində müxtəlif məlumatları artıq eşitmisiniz. Onunla bağlı nələri bilirsiniz? Heydər Əliyev Azərbaycanın ümummilli lideridir. Onun ən məşhur sözlərindən biri nədir? Mən həmişə fəxr etmişəm ki, mən Azərbaycanlıyam. Naxçıvanda dünyaya gəlib. Azərbaycan xalqına bəxş etdiyi ən mühüm yeniliklərdən biri əsrin müqaviləsi adlı neft sazişini imzalamaq olub. Hansı ki, bunun haqqında dərsin içində geniş danışacağıq. Bir məlumatı da mən sizə deyim ki, Heydər Əliyev əslində 1969-1982-ci illərdən etibarən Azərbaycan SSR-nin rəhbəri idi. Yəni, xalq onu 1993-cü ildə yenidən hakimiyyətə gətirərkən, xalq onu çoxdan tanıyırdı. Baxın, burada sizin üçün bir problemlər ağacı çəkmişəm. Yəni, Heydər Əliyev gələnə qədər ölkənin vəziyyətini bir-bir tapıb bura yerləşdirəcəyik. Ölkə vətəndaş müharibəsi təhlükəsində idi. Bundan əvvəlki dərsdə keçmişdik, hətta Gəncə qiyamı 1993-cü ilin iyununda. Hətta bu qiyamın qarşısını almaq üçün Əbülfəz bəy Heydər Əliyevi dəvət etmişdi. Bir tərəfdən 1-ci Qarabağ müharibəsi gedirdi və Ermənistanın işğalçı siyasəti nəticəsində rayonlarımız işğal olunmuşdu. Vahid komandanlığımız, vahid ordumuz yox idi. Dövlətin başında dayananlar ölkəni layiqincə idarə edə bilmirdilər. Qanunlar işləmirdi. Hərbi texnika çatışmazlığımız var idi. İdarə etmənin zəifliyi hökm sürürdü. Daxili nizam, intizam itirilmişdi. İnsanlarda sanki bir ümidsizlik, qorxu hissi var idi. Eyni zamanda bizim başqa problemimiz də var idi. Ölkə minlərlə qaçqın və köçkünlərlə bağlı məsələləri həll etməli idi və s. Yəni, belə bir problemli andan Heydər Əliyev ölkəni xilas etdi. Bugün biz bu dərsdə bu sualın cavabını axtaracağıq. Uğur necə əldə edilir? Və Heydər Əliyev Azərbaycan xalqının ümummilli lideri adını necə aldı? Keçək mövzunun kitabdakı izahına. Hər bir xalqın tarixində çətin dövr və çətin məqamlar olur. Əslində, həmən çətin dövr həmən xalq üçün bir sınaq anıdır. Mövcud olması və yaşaması üçün gərgin dövrlərdə xalqı birləşdirən şəxsiyyətlərə ehtiyac duyulur. Xalqın böyüklüyü belə məqamlarda öz sırasından onu düşdüyü vəziyyətdən çıxara biləcək şəxsiyyətlər yetişdirməsindədir. Azərbaycan xalqı bəşər tarixinə görkəmli şəxsiyyətlər bəxş etmişdir. Əvvəlki mövzularda tarixi şəxsiyyətlərimizin ən məşhurları haqqında məlumatlar əldə etmisiniz. İndi isə təkcə Azərbaycanın deyil, keçmiş SSR-nin tarixində böyük iz buraxmış
dünya şöhrətli dövlət xadimi Heydər Əlirzaoğlu Əliyev şəxsiyyəti ilə yaxından tanış olacaqsınız. 1993-cü ildə onun Azərbaycan Respublikasında hakimiyyətə gəlməsi təəccüblü deyildi. Axı xalq onu çoxdan tanıyırdı. Axı o hələ Sovet dövründə 1969-1982-ci illərdə Azərbaycan SSR-yə rəhbərlik etmişdi. Heydər Əliyev Dövlət Təhlükəsizliyi Komitəsinin Leninqrad şəhərindəki rəhbər kadrların hazırlığı məktəbini əla qiymətlərlə başa vurmuşdu. Həmçinin Bakı Dövlət Universitetinin Tarix Fakültəsinin məzunu olmuşdu. Heydər Əliyev haqqında müəllimləri həmişə yüksək fikirlərdə olmuşdu. Gəlin bir müəlliminin Heydər Əliyev haqqında dediklərinə baxaq. Lətif Hüseynzadənin. O belə deyirdi: gözəl nitqi, ifadəli danışıq tərzi, qəddi qaməti, yaraşıqlı siması, şax duruşu yerişi var idi. Buna görə bəzi tələbələr ona general da deyirdilər. Sonralar elə general da oldu. İfadəli baxışları, nəzakətli rəftarı, mədəni davranışı, hamıya mehribanlıqla, hörmət və qayğı ilə yanaşması hər yerdə seçilməsinə bağlı idi. Mən indi o illəri xatırlayarkən düşünürəm ki, Heydər Əliyev sanki o vaxtdan prezident olmaq istəyində, xalqa, millətə daha yaxşı həyat bəxş etməyə arzusunda idi. O heç vaxt tək özünü düşünmürdü. Yoldaşlarının qayğısına qalır, onların problemləri ilə maraqlanırdı. Ehtiyacı olanlara kömək etməyə çalışırdı. Baxmayaraq ki, özünün də ehtiyacları az deyildi. Heydər Əliyev kimi bir şəxsin müəllimi olduğu üçün özümü xoşbəxt sanıram. Hətta Heydər Əliyev də çıxışlarından birində müəllimin əməyini yüksək qiymətləndirmiş və həyatdakı uğurlarını müəllimə borclu olduğunu qeyd etmişdi. Naxçıvanda zəhmətkeş bir ailədə dünyaya göz açan bu şəxsiyyətin uğurlarının arxasında nə dururdu? Yaxşı təhsil, zəhmət, əməksevərlik və özünəməxsus xarakteri. Baxın, bu məlumat Heydər Əliyevin belə deyək, 93-cü ildən əvvəlki fəaliyyəti idi. Baxaq. Yəni, mən düşünməyin ki, mən bunu oxuyuram, yadda qalmayacaq, mən danışa bilməyəcəm. Bir oxuyun, dərk eləyin, ondan sonra avtomatik sizin yadınızda qalacaq. İnsan dərk etdiyini heç vaxt öyrənib əzbərləyə bilməz. Oxuyub anlamaq çox önəmlidir. 1982-ci ildən etibarən SSR rəhbərliyində təmsil olunan Azərbaycanın görkəmli şəxsiyyəti bu dövlətin iqtisadi inkişafına öz töhfələrini vermişdi. Demək, onun Azərbaycan SSR-yə rəhbərliyi nə vaxt bitmişdi? 1982-ci ildə. O daha mühüm vəzifəyə gətirilmişdi SSR-də. Dünyada ən iri nəqliyyat layihələrindən olan Baykal-Amur magistralının tikintisi onun xidmətlərindəndir. Sovet İttifaqı üçün BAM-ın tikintisi çox mühüm əhəmiyyət kəsb edirdi. Sibir və uzaq şərqin təbii sərvətlərinin mənimsənilməsində, iqtisadiyyatın inkişafında bu dəmir yolu əvəz olunmaz rola malik idi. Təsadüfi deyil ki, 2008-ci ildə BAM-ın, yəni Baykal-Amur magistral yolunun 210-cu kilometrliyində yerləşən Anqoy stansiyası yenidən təmir edildi və bu stansiyaya Heydər Əliyevin adı verildi. Onun şəxsi keyfiyyətləri, fitri istedadı, gözəl yaddaşı dərhal diqqəti cəlb edirdi. Gənc yaşlarından dövlət orqanlarında çalışmış, irəliyə çəkilmişdi. Yenə də qeyd edirəm, 1969-cu ildə isə Azərbaycan SSR-yə rəhbərlik etmişdi. Görək Azərbaycan SSR Heydər Əliyevin dövründə hansı uğurları əldə etdi? Onun dövründə iqtisadiyyat sürətlə inkişaf etdi. Ölkədə yeni sənaye müəssisələri açıldı, zavodlar açıldı, insanlar işlə təmin olundu. Kənd təsərrüfatında böyük nailiyyətlər əldə olundu. Mədəniyyət, xüsusilə təhsil, ədəbiyyat, incəsənət sahələri diqqət mərkəzində idi. Yəni o ancaq iqtisadi baxımdan yox, xalqının təhsili, mədəni səviyyəsi üçün də çalışan insan idi. Elm və mədəniyyət xadimlərimizin yubileyləri keçirildi. Hər il yüzlərlə gənc SSR-nin ən yaxşı ali məktəblərinə göndərildi. Və onun Azərbaycan xalqına bəxş etdiyi ən mühüm yenilik isə
Peşəkar Azərbaycanlı hərbiçilərin sayını artırmaq üçün açdırdığı Cəmşid Naxçıvanski adına hərbi lisey idi. Moskvadakı vəzifəsindən istefa verəndən sonra Heydər Əliyev Azərbaycana qayıtdı. Hətta o 1990-cı il 20 yanvar faciəsi baş verərkən qorxmadan Moskvadan bəyanat vermişdi ki, 20 yanvar Azərbaycan xalqına qarşı törədilmiş cinayətdir. Moskvadakı vəzifəsindən istefa verəndən sonra Azərbaycana qayıdır. Naxçıvan Muxtar Respublikasının Ali Məclisinin rəhbəri seçilir. 1993-cü il Azərbaycan öz tarixinin ən ağrılı, ən çətin dövrlərindən birini yaşayırdı. Baxın, bu artıq təkrardır. Rayonlar işğal edilmişdi, ölkə vətəndaş müharibəsi həddində idi və xaricdən idarə olunan qüvvələr Azərbaycanı bölüb parçalamaq niyyətində idilər. Yəni, dövlətin mövcudluğu sual altında idi Heydər Əliyev gələrkən. 1993-cü il 15 iyun nə tarixidir? Milli Qurtuluş Günü. Məhz belə bir məqamda Heydər Əliyev dövlətə rəhbərlik etməyə başladı. Onun böyük dövlətçilik təcrübəsi Azərbaycanı yeni faciələrdən qorudu. Parçalanma təhlükəsi aradan qaldırıldı. Daxili vəziyyəti sabitləşdirmək, ordu quruculuğunu yenidən başlamaq lazım idi. Azərbaycanın beynəlxalq vəziyyəti də pisləşmişdi. Azərbaycan böyük dövlətlərin havadarlıq etdiyi Ermənistan qarşısında demək olar ki, tək qalmışdı. Dövləti dirçəltmək üçün vaxt lazım idi. Buna görə də Ermənistanla atəşkəs imzalandı. Bundan sonra isə quruculuq işlərinə başlanıldı. Yəni, 1-ci Qarabağ müharibəsi 1991-1994-cü illəri əhatə edir. Məhz Heydər Əliyevin dövründə Ermənistanla atəşkəs imzalandı. Çünki müharibə davam etsəydi, daha çox itkilərə səbəb olacaqdı, daha çox rayonlar işğal olunacaqdı və Heydər Əliyevin uzaq görənliyi sayəsində atəşkəs imzalandı ki, yenidən ordu quruculuğuna başlaya bilək. 1994-cü ildə əsrin müqaviləsi adlanan neft sazişi imzalandı. Dünyanın aparıcı ölkələrinin böyük şirkətləri Azərbaycanın neft sənayesinə külli miqdarda kapital, yəni sərmayə qoydu. Bu təkcə iqtisadi yatırım deyildi. Çünki Azərbaycan iqtisadiyyatına milyardlarla pul yatıran ölkələr burada sabitliyin də olmasında maraqlı qüvvələrə çevrildi. Ölkənin beynəlxalq nüfuzu artdı. İqtisadiyyat yenidən dirçəlməyə başlandı. Bakı, Tbilisi, Ceyhan neft boru kəmərinin tikintisinə start verildi. Bu layihə Azərbaycan neftini dünya bazarlarına daha sərfəli yolla çıxarılmasını təmin etdi. Yəni, nefti daşımağın müxtəlif yolları var. Tankerlərlə daşımaq olar, vaqonlarla daşımaq olar. Amma ən sərfəli yollardan biri də elə neft kəməridir. Böyük xarici təzyiqlərə sinə gətirən Heydər Əliyev bu layihənin gerçəkləşməsində mühüm rol oynadı. Təsadüfi deyil ki, bugün Türkiyənin Ceyhan limanı Heydər Əliyevin adını daşıyır. Beynəlxalq layihələrin Azərbaycandan keçməsi Heydər Əliyevin əsas xarici siyasət istiqamətlərindən biri idi. Yəni, o, daxili siyasətdən əlavə həm də xarici siyasəti gücləndirmək üçün işlər görürdü. O deyirdi ki, iqtisadiyyatı güclü olan dövlət hər şeyə qadirdir. Baxın, bunu mütləq yadda saxlayın. Zaman keçdi və zaman onun nə qədər uzaq görən siyasət yürütdüyünü təsdiq etdi. Bu hissədə əsrin müqaviləsi ilə bağlı maraqlı bir video var. Gəlin ona baxaq. Bir dəqiqə. Ben çok xoşbaxtam, çok sevinirəm ve xoşbaxtam, sevinirəm ona göre ki, bütün gördüklerinizin esasını koyanlardan biriyəm. Bunun temelini koyanlardan biriyəm. Bunun teşebbüskarıyam. Bu işlerin görünmesi için vaktiyle illerle zəhmət çəkmişəm. İllerle faaliyet göstermişəm. İllerle bunların
reallığa çevrilmesi için çok çetin yollardan geçmişim. Halkımız için, milletimiz için Azerbaycan neftçileriyle birlikte, öz hemkarlarımla birlikte Azerbaycan'ın böyük sanayisini yaratmak için, neft sanayisini gelecekte inkişaf etmek için bunları yaratmaya çalışmışam. Yəqin ki, bu video sizin üçün maraqlı oldu. İndi izaha davam edək. O həm də dünyada yaşayan Azərbaycanlıları bir araya gətirən şəxsiyyətdir. O həm də həmrəylik gününü Azərbaycan xalqına bəxş edən şəxsiyyətdir. Dünya Azərbaycanlılarının bir araya gətirilməsi də onun adı ilə bağlıdır. 2001-ci ildə Bakıda Dünya Azərbaycanlılarının birinci qurultayı keçirildi. Bu mühüm tarixi hadisə idi. Dünya Azərbaycanlılarını ilk dəfə bir araya toplayaraq Azərbaycan və onun nüfuzunun artırılmasında böyük işlər gördü. Beləliklə Heydər Əliyev müstəqil Azərbaycanda hakimiyyətə ən çətin dövrdə gəldi. Ölkənin dağılma təhlükəsi var idi. Özündən sonra isə güclü, beynəlxalq aləmdə nüfuz və söz sahibi olan bir dövlət miras qoydu. Təsadüfi deyil ki, müasir Azərbaycan Respublikasını Heydər Əliyevin şah əsəri adlandırırlar. Onun mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam ifadəsi hər bir Azərbaycanlının torpaq və vətənə olan sevgisinin rəmzidir. Azərbaycanın xilaskarı Heydər Əliyev 2003-cü il dekabrın 12-sində əbədiyyətə qovuşdu. Həmən gün yüz minlərlə Azərbaycanlı bu dahi şəxsiyyəti sonuncu mənzilə yola saldı. Onun fəxri xiyabandakı məzarı xalqımızın və ölkəyə gələn qonaqların ziyarətgahına çevrildi. Bu Heydər Əliyevlə bağlı cümlələrdir. Hansı ki, bunu məktəbdə müəllimləriniz sizə verə bilər. Cümləni verər, deyər ki, qalanını siz tamamlayın. Bu artıq sizin şəxsi düşüncələrinizdir. Məsələn, Heydər Əliyevin Azərbaycanı iqtisadi cəhətdən inkişaf etdirməsini belə qiymətləndirərdim ki, siz tamamlayın. O bunu ona görə edirdi ki, beynəlxalq aləmdə nüfuzumuzu artırsın, neft gəlirlərini başqa sahələrə yatırda bilsin, eyni zamanda iqtisadiyyatı güclü olan dövlət hər şeyə qadirdir, belə düşündüyünə görə və s. Heydər Əliyevin müxtəlif vəzifələrdə çalışmasını belə dəyərləndirərdim ki, nəyə görə? Ona müxtəlif vəzifələr həvalə olunurdu. Çünki o zəhmətkeş, eyni zamanda hamını düşünən, düşüncəli, xarakterli, yüksək keyfiyyətlərə malik insan idi. Qalanlarını da ekranın görüntüsünü alın, bu suallara cavab özünüz düşünün. Müəllim məktəbdə belə bir tapşırıq da verə bilər ki, sizə Heydər Əliyevlə bağlı 3 məlumat deyin. Bu 3 məlumatdan ikisi doğru olsun, biri yanlış olsun. Məsələn, siz yaza bilərsiniz ki, Heydər Əliyevin Azərbaycan SSR-yə rəhbərliyi 1993 olub. Bu artıq yanlış məlumatdır. Siz yazmalıydınız 1969. Bir də tapşırığın arxasında müəllim belə bir tapşırıq da qoya bilər ki, Heydər Əliyevin Azərbaycan SSR-yə rəhbərlik etməsindən neçə il ötüb? Tutaq ki, 2026 çıx 1969. Başqa bir sual. Zamanı 100 illik ilə hesablasaq, Heydər Əliyevin Azərbaycan SSR-yə rəhbərlik etməsindən neçə 100 il ötüb? İndi hal-hazırda biz 21-ci əsrdə yaşayırıq. Onun, Heydər Əliyevin o vəzifəyə gəlməsi isə 20-ci əsrdir. Yəni, təxmini bir əsr ötüb. Daha sonra zamanı minilliyi ilə hesablasaq, əsrin müqaviləsinin imzalanmasından neçə min il ötüb? 1994 və 2026-cı il. Bunu çıxmalısınız bundan. Demək, neçə 100 il ötüb? Yenə də 1994 və 2026. Bu 21-ci əsrdir, digəri isə 20-ci əsr. Yəni, təxmini bir əsr. Bu da sizin sərbəst sualınızdır. Nəyə görə Heydər Əliyev Azərbaycanın ümumilli liderini aldı? O, eyni zamanda
mədəniyyət xadimlərinin də sevimlisi idi, uşaqların da sevimlisi idi. O xalqını parçalanmaqdan xilas etdi, ölkəsini birləşdirdi, beynəlxalq aləmdə gücünü sübut etdi və s. Yəni, nəyə görə ümummilli liderdir? Öz düşüncələrinizlə müəllimə cavab verə bilərsiniz. Onun məşhur sözlərindən biri də Azərbaycanın müstəqilliyi əbədidir, dönməzdir, sarsılmazdır. Bəs siz Heydər Əliyevin ən sevdiyi şeir hansıdır? Onu bilirsiniz? Ümid edirəm ki, bilirsiniz. Səməd Vurğunun El bilir ki, sən mənimsən şeiri onun ən sevimli şeirlərindən biridir. Gəlin ona da baxaq. El bilir ki, sən mənimsən. Yurdum, yuvam, məskənimsən. Anam, doğma vətənimsən. Ayrılar mı könül candan? Azərbaycan, Azərbaycan. Bu dərslə kifayətlənməyin. Eyni zamanda internetdən Heydər Əliyevlə bağlı başqa məlumatlar araşdırın. Videolarına baxın, maraqlı videolarına ki, dünya görüşünüz genişlənsin. Ümid edirəm ki, dərs sizin üçün yararlı oldu. Dərsdə başqa nələri görməyi istəyirdinizsə, rəylərdə yazıb qeyd edə bilərsiniz. Növbəti dərslərdə görüşərik.